Salam, kanalıma hoş geldiniz. Ne kadar çeki versem de efirde çok görünürüm. Çok kaşan xaş pişiririm. Özümü tariflemeyim. Yemeği de seviyorum ama ilde bir defa bütün yemekleri ilde bir defa yerim. Pəhriz saxlamıram. Arada saxlayırdım. İndi yok. Evde kim ne yese onu yerim. Yiyin, için kef edin. Akşamız haber verir ki, bu sözleri müğannin xatır İslam Qonaqcanlı verilişində deyib. Sənətçi pəhriz saxlamadığını, son günler artık çeki aldığını bildirib. Bir müddət əvvəl yayınladığı videodan danışaraq tənqidlərə cavab verib. İnternetdə gördüm ki, Hollywood ulduzunu 6 milyon adam izləyir. Gördüm ki, ziyafət geyimində hündürdaban ayaqqabıda idman edir. Baxdım ki, nə qədər izlənmə gəlib, səhvəsi dağılıb. Geyindim, həmin paltardan idman etdim və başladım. Bizdə başladılar mənfi rəy yazmağa, bizdə bir mənalı qarşılanmadı. Fikir vermirəm, məqsədim izlənmək idi, onuncu qədər izləndim.